1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələrinin 366-cı motoatıcı alayının zirehli texnikası ilə və hərbi heyətin köməkliyi ilə Azərbaycanın Qocalı şəhərinə amansızlıqla hücum etdilər. Burada yaşayan etnik Azərbaycanlıları qətl edilməyə başladılar. Qocalı fevralın 23-ü saat 23 sonunda top ateşinə tutulmağa başladı. İlk növbədə yaşayış massivində yerləşən kazarma və müdafiə nöqtələri dağıdıldı. Qocalı Ermənistan qüvvələri tərəfindən işğal olunduqdan sonra orada qalan mülki əhali deportasiya olundu. Girovların saxlanma şəraiti kəskin dərəcədə qeyd-qənaət bəxş olmuş, Xocalının saxlanan sakinlərinə zorakı tətbiq edilmişdir. Xocalı soyqırımı nəticəsində 63 uşaq, 106-cı qadın, 70-ci qoca və qarı olmaqla 613 Xocalı sakinə qətl edilmişdir. 8 ailə tamamilə məhv edilmiş, 25 uşaq hər iki valideynlə yalnız birini itirmişdir. Düşmən gülləsindən 76 uşaq olmaqla 487 nəfər yaralanmış, 1175 nəfər isə əsir götürülmüşdür. Əsir götürülənlərdən 150 nəfərinin, həmçinin 68 qadın və 26 uşağın tarixi bu dəyədə məlum deyil. Azərbaycanın Xocalı soyqırımının işıqlandırılması Milli Qəhrəman Çingiz Mustafayevin adı ilə əlaqələndirilmiş. Azərbaycanın Milli Qəhrəmanı Allahverdi Bağırov yalnız 3 gün içində Erməni Polkovniki Vitali Balasyan vasitəsilə 13 Xocalı əsrini ermənilərin əlindən xilas etmişdir. Azərbaycandan başqa Xocalını tam səviyyədə qətliyam kimi Pakistan və Sudan tanıyır. İndiyədək ABŞ-ın 22 ştatında Xocalını qətliyam kimi qəbul edən sənəd imzalanmışdır. Bu hadisə Azərbaycanda Xocalı soyqırımı digər ölkələrdə isə Xocalı qətliyam kimi alınır. Allah torpağı uğrunda sinəsini silahsız sursatsız sipər edən bütün şəhidlərimizə rəhmət eləsin.